Vətən müharibəsinin 17-ci günü. Cəbhədə gərgin döyüşlər davam edir. Ordumuz 30 il həsrətini çəkdiyimiz torpaqlarda addım-addım zəfərə doğru irəliyirdi. Mənfur düşmən isə təcavüzkar niyyətindən əl çəkmir, beynəlxalq hüququn normalarını kobudcasına pozurdu. 4 il öncəsinə müasir tariximizin şanlı səhifəsinə virtual səyahət edəcəyik. 13 oktyabr Vətən müharibəsinin 17-ci günü gecə saatlarından müvəqqəti atəşkəs rejiminə məhəl qoymayan Ermənistan ordusu təxribatlarına davam edirdi. Səhər saatlarında düşmən Goranboy, Tərtər, Ağdam və Ağcabədi rayonlarının ərazilərinə atəşə tutdu. Bir neçə mülki şəxs yaralandı. Ordumuz isə bu təxribatlara döyüş meydanında cavab verirdi. Ağdərə, Ağdam və Füzuli Hadrut istiqamətlərində vəziyyət gərgin olaraq qalırdı. Elə müharibənin başladığı ilk günlərdən müqaviməti qırılan düşmən bölmələrində kütləvi fərarilik halları müşahidə olunurdu. Hər formada çirkin əməllərə əl atan və heç bir döyüş qaydalarına əməl etməyən düşmən artıq mübarizə apara bilməyəcəyini dərk edərək hirsini din sakinlərdən çıxırdı. Ermənistan tərəfi döyüş əməliyyatlar teatrında məruz qaldığı itkiləri kompensasiya etmək məqsədi ilə əhalinin sıx yaşadığı Bərdə, Gəncə kimi rayonlarımıza taktiki raketlərdən və ballistik raketlərdən atəş açırdı. Bu raket zərbələri təbii ki, Azərbaycanda çox sayda insanın həyatını itirməsi və yaxud da yaralanması ilə nəticələnir. Ermənistan tərəfi düşünürdü ki, Azərbaycanın mülki əhalisinin həlak olması daxili auditoriyada ciddi bir narazılıqları yaradacaq. Lakin düşmənin bu məqsədi reallaşmada istər mülki vətəndaşlarımız istərsə də cəbhədə sinəsini düşmənə sipər edən Azərbaycan əskəri bu günü çoxdan gözləyirdi. Azərbaycanın qəhrəman övladları torpaqlarımızın azadlığı üçün canını bu torpağa qurban demişdi. Həmin gün xalqımıza daha bir şad xəbər verildi. Uzun illər həsrətini çəkdiyimiz və bir neçə gün əvvəl ordumuzun düşmən tapdağından azad etdiyi Hadrut qəsəbəsinin görüntüləri yayımlandı. Bu hələ zəfərə aparan yolun əvvəlidir, qarşıda isə bizi gözləyən şanlı 27 gün var idi. Cəmi 27 gün sonra Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə qazanılmış möhtəşəm zəfər tariximizə qızıl hərflərlə yazılacaqdı. İsmail Əmirli, ATV Xəbər.